Coğrafi baxımdan Avropa və Asiya qitələrinin sərhəddində yerləşməsi Azərbaycanın geniş yaşayış məskəninə çevrilməsinə səbəb olub. Bugün Odlar yurdu etnografik rəngarəngliyi ilə seçilir. Azərbaycan əhalisinin 9,4%-ni milli azlıqlar təşkil edir. Onun ərazisində Azərbaycan türkləri ilə bərabər Dağ yəhudiləri, Ruslar, Tatlar, Talışlar, Ermənilər, Kürdlər, Malakanlar, Ukraynalılar, Polyaklar, Türkəlilər, İngiloylar, Saxurlar, Gürcülər, Avarlar, Ləzgilər, Xınalıqlılar, Yunanlılar, Buduqlular, Qırızlar və s. kimi etnik qruplar yaşayırlar. Qeyd olunan etnik qrupların nümayəndələri, özlərini Azərbaycanlı saysalar da, hər bir qrup özünə məxsus fərqli mədəniyyətin elementlərini qoruyub saxlayıb. Bu mədəniyyət, məişət həyatında, sənətkarlıqda, mətbəxtə və müxtəlif mərasimlərdə özünü biruzə verir. Dili, dini, adət-ənənəsi fərqli olan bu millətlərin nümayəndələri uzun illərdir bir yerdə sülh içində yaşayırlar. Bəs bunun səbəbi nədir? Bizi nələr birləşdirir? Müxtəliflik doğrudan da mı gözəllikdir? Bu suallara cavab tapmaq üçün çəkiliş qrupumuzla birgə araşdırma aparmaq qərarına gəldik. Üz tutduq həmin azlıqların yaşadığı bölgələrə. Sən demə 19-cu əsrdə Azərbaycana köçürülən Rus əhalisi iki qrupa bölünür. Həmin əsrin 70-80-ci illərindən sonra burada məskunlaşan rusların bir qismi müflisləşmiş və yerlərdə torpaqdan məhrum olan kəndlilər, digər qrupu isə xristiyan dinli müxtəlif cərəyanlara məxsus olan təriqətçilər idi. 20-ci əsrin 20-30-cu illərində bu ərazilərə rusların miqrasiyası daha da gücləndi. Onların arasında müxtəlif təbəqələrin nümayəndələri var idi. Alimdən tutmuş fəhliyədək. 1989-cu ildən sonra rusların kütləvi emigrasiyası baş verdi. 1999-cu ilə qədər respublikada onların sayı 250 min nəfər azaldı. Amma buna baxmayaraq, ölkəni tərk etməyənlərə də rast gəlinirdi. Onlar buraları özləri üçün ikinci vətən hesab edirdilər. Elə Böyük Vətən Müharibəsi veteranı 91 yaşlı Xarçenko Pyotr Yefremoviç kimi. Ömrünün böyük hissəsini Azərbaycanda keçirən Xarçenko 1926-cı ildə Qazaxıstandan adam olub. Qardaşı 2-ci Dünya müharibəsində həlak olduqdan sonra könüllü olaraq cəbhəyə yazılır. Nazizm üzərində qələbədən sonra o Macaristana təyinat alır. 1958-ci ildən etibarən isə xidmətini Azərbaycanda Gəncədə davam etdirməli olur. Gənc hərbiçi Gəncədə dünyaya göz açan, milliyyətçə rus olan Galina Viktorovna ilə tanış olur və ailə həyatı qurur. Cütlük həmin gündən etibarən Gəncədə yaşayırlar. Mən sevirəm mənim arvadım. Çox sevirəm. Yazacağım şiir. Şiir. Ne diyor, ne diyor? Когда в апреле снег сошел, постепенно затихла вьюга, чтобы создать свою семью, с Галиной мы нашли друг друга. Я здесь. Мы были взрослыми людьми, своя у каждого дорога, но не хватало любви для жизни общего порога. Мы новый создали союз, и в нем сошлись наши дороги. Был новый выбран в жизни путь, умолкли прежде тревоги. Наш был нелегким жизни путь, по нем мы шли, спотыкались, но не распался наш союз. Мы крепко за руки держались. Своя у каждого судьба, своя у каждого дорога, а все же лучше путь начать совместно с общего порога. Это мои стихи, я свои стихи читаю. Ağır xəstəlikdən sonra görmə qabiliyyətini itirsə də, Xarçenko özünü gümrah və xoşbəxt hiss edir. Deyir ki, burada ilk məhəbbətini tapıb, övladları dünyaya göz açıb, mehriban qonşu və dostlar qazanıb. Buna görə də Gəncə onun üçün ikinci vətəndir. Xarçenko Azərbaycan mətbəxinin vurğunudur. Ən çox sevdiyi yemək isə xəngəldir. Я представлял свой идеал, когда себе тебя искал. И вот, увидев первый раз, смотрел и в профиль, и в анфас. 100 раз вопрос я задавал, неужто та, что я искал? И был всегда один ответ, это она, ошибки нет. Не раз я видел вас во сне, у вас есть все то, что нужно мне, все, что для сердца, для души. Я вас люблю, вы хороши. Bu xanım isə Xarçenkonun həyat yoldaşıdır. O, Gəncədə doğulub, boya başa çatıb. Daim ərinin qulluğunda duran Galina Viktorovna Azərbaycan mətbəxi ilə çox yaxından tanışdı.
Hele genç yaşlarında Azerbaycanlı komşularıyla bir yerde evlerinin heyetlerinde ocak kalayıp mürebbe pişirdiklerini tebessümle hatırlıyor. Жили очень дружно, все весело. Тогда было тяжело, варили варенье на улице, на костре. Biz çok mehriban ve dost mühitində yaşayırıq. O günləri unutmaq mümkün deyil. Çöldə ocağın üzərində çörək, lavaş, mürəbbə bişirərdik. Uşaqlar isə əlində bir qab yaxınlaşar, öz paylarını alıb bir küncdə oturub yeyərdilər. Çox gözəl günlər idi. Galina Viktorovna deyir ki, valideynləri ilə yaşadıkları məhəllədə Azərbaycanlarla birgə çoxlu yahudilər, ruslar və ermənilər də olub. Çox millətli mühitdə böyüyən Galina xanım bu gündə Gəncədə o fərqliliyi hiss edir. Rus, erməni, azərbaycanlı, tatarlar hamımız bir yerdə bir ailə kimi yaşayardıq. Elə indi də bu tendensiya davam edir. Hazırda Gəncədə müxtəlif milli azıqların nümayəndələrinə rast gəlinir. Yadıma gəlmir ki, aramızda nə vaxtsa hansısa bir problem, konflikt olsun. Ümumiyyət nə arazı, niyə bu? Ümumiyyətlə, Azərbaycanda xristiyanlıq, özünün pravoslavlıq, katoliklik və protestantlıq qolları habelə müxtəlif sektant icmaları ilə təmsil olunur. Dövlət qeydiyyatında 5 erməni Qriqoryan icması da var. Azərbaycandakı fərqliliyi hiss edən icmalardan biri də İngloylardır. Onlar əsasən Azərbaycanın Qax və Zaqatala rayonlar ərazisində yaşayırlar. Birinci Şah Abbasın dövründə müsəlmanlığı qəbul ediblər. Bu qrupun nümayəndələrindən əsasən müsəlmanlar və çox az hissəsi xristiyanlar Gürcü dilinin cənub dialektində danışırlar. Böyük Qafqaz dağlarının Dağatay bölgəsində yaşayan İngloyların əsas məşğuliyyət sferası tütünçülük, taxılçılıq, üzümçülük, qərzəkli meyvəçilik və heyvandarlıqdır. Gürcü dilində danışdıqlarından və Gürcüstanla tam sərhəddə yaşadıqlarından yerli əhali arasında Gürcü kimi tanınırlar. Biz də bütün bu deyilənlərin həqiqət olub-olmadığını öyrənmək üçün yollandıq həmin ərazilərə. Qaxa çatan kimi etnik qrupun bir toy məclisinə dəvət aldıq. Azərbaycan və Gürcü adətləri ilə qarışıq keçirilən toy kiçik ailə məclisi idi. Yerli adətə görə toy zamanı əvvəlcə qızların evlə vida tamaşası keçirilir. Bu ailə rəmzi yanan bir sobanın qarşısında təşkil olunur. Bəy evinə gələcək gəlinin qədəmlərinin ruzili bərəkətli olması üçün onun üzərinə buğda və kişmiş səpilir. Toy günü isə bol süfrə açılır, müxtəlif oynaq musiqilər səslənir, qonaqlar əylənərək bəylə gəlinə uzun və xoşbəxt ömür arzu edirlər. Şənliyi isə adət üzrə Gürcü və Azərbaycan toylarının əvəz edilməz personajı olan tamada idarə edir. Onların dini ayinlərini rahat icra etmələri üçün burada münbit şərait yaradılıb. Belə ki, Qax rayonu ərazisində yerləşən qədim Kürmük Alban məbədi həm xristiyan, həm də müsəlmanların ziyarət etdikləri inanc yerlərindən biridir. İldə iki dəfə rayonun müsəlman və xristiyan əhalisi Kümrükoba bayramı zamanı müqəddəs yer kimi məbədi ziyarət edirlər. 51 ildir burada yaşayıram. 51 ildir mənim
yaşadığımız zaman ve benden önce de atalarımız, babalarımız hamımız mehriban yaşamışıq bu ülkede, bu diyarda, bu rayonda. Ümumiyyətlə deyə bilərəm ki, Azərbaycan gözəl bir ölkədir, tolerant bir ölkədir. Dünyanın çox yerində olmuşam, çox şəhərləri gezmişəm, çox ölkələri gezmişəm, amma belə gözəl münasibət iki millət arasında demək olar ki, heç yerdə görməmişəm. Gələn zəvvarların arasında başqa bölgələrdən həmçinin qonşu ölkələrin nümayəndələrini də görmək mümkündür. Tarixinə sadiq qalan insanlar bayram zamanı aya, günəşə və təbiətə istəyiş ayinlərini icra edir, ağacların budaqlarına parça qırıntısı bağlayır, qaya daşlarını şam yandırır, ürəklərində arzu tutur, məbədin həyətində xoruz, toyuq və hətta qoyun kəsirlər. Bu da dini sinkretizmin mühüm əlamətlərindən biridir. Maraqlı adətlərdən biri də diləklərini həyata keçməsi üçün insanların məbədə ayaq yalın getməsidir. Bayram gözəl bayramdır. Bu bayram hamımızı toplayır bir yerdə. Bu bayram göstərir ki, biz nə qədər bir-birimizə hörmətlə yanaşırıq. Bu bayram bizi birləşdirir. Bu bayram yalnız Gürcü xalqa aid deyil. Bu bayram Qaxda, Qax rayonunda yaşayan və Azərbaycanda yaşayan bütün millətin bayramıdır. Siz özünüz görürsünüz ki, Gürcülərdən bərabər Azərbaycan İslam dini ibadət edən cəmaat da var idi burada. Bu onun göstəricidir ki, qax da gözəl qonşuluq, gözəl münasibət, ümumiyyətlə gözəl bir əhval-ruh var. Kürmüköba bayramı məbəd yolundan başlayır və məbədin ziyarəti ilə başa çatır. Bu bayramda həm müsəlmanların, həm də xristiyanların iştirak etməsi həmin mərasimin qədim ibtidai köklərə malik olduğunu bir mənalı şəkildə təsdiq edir. Multikulturalizm elə bir siyasətdir ki, o mədəni pluralizmi qəbul edir və onun inkişafına şərait yaradır. Bu, ölkə əhalisinin etnik irqi və dini müxtəlifliyindən asılı olmayaraq, onların hamısının hüquq və azadlıqlarına hörmətlə əlaqədardır. Multikultural cəmiyyətdə hər bir vətəndaş öz mədəniyyətini, dilini, ənənəsini, etnik və dini dəyərlərini inkişaf etdirmək, ana dilində məktəb açmaq, qəzet və jurnal dərc etmək sahələrində bərabər hüquqlara malikdir. Multikulturalizm siyasəti assimilyasiyanı inkar edən inteqrasiyaya aparır. Məhz buna görə də bu siyasəti təkcə siyasi elita deyil, eyni zamanda millətin yüksək vəzifə tutmayan digər nümayəndələri ilə yanaşı, həm də milli və dini azlıqlar da dəstəkləyirlər. Elə Azərbaycanda yaşayan ən qədim xalqlardan biri olan yəhudilər kimi. Onlara Bakı, Sumqayıt, Quba, Oğuz və Göyçay rayonunda rast gəlmək olar. Çəkiliş qrupumuzla birgə onların tarixi, mədəniyyət və məşğuliyyəti ilə yaxından tanış olmaq üçün Quba rayonunda yerləşən Qırmızı Qəsəbə adlanan əraziyə səfər etdik. Bura dünya dağ yəhudilərinin ən sıx yaşadığı məkandır. Qəsəbədə 3 sinagog və ayincilik məqsədi ilə tikilən mikva fəaliyyət göstərir. Yəhudilik Azərbaycanda tarixən dağ yəhudiləri ilə təmsil olunub. Maysey Kalankatlı dağ yəhudilərinin Qafqaza gəlişini eramızdan əvvəl 1-ci əsrə aid edir. Lakin tədqiqatçıların bu barədə fikirləri fərqlidir. Digər bir fərziyyəyə görə, ən qədim yəhudi icmalarından olan dağ yəhudiləri mənşəcə bir vaxtlar Assuriya və Babil şahları tərəfindən Fələstindən çıxarılıb və Midiyada məskunlaşdırılan İsrail oğulları nəslindəndir. Onların əcdadları yəhudiliyə ilk iman gətirən insanlar olublar. Elə Midiyada ikən onlar tatlarla qaynayıb qarışıb. Bunun nəticəsidir ki, dağ yəhudiləri Fars dilinin qədim arami və yəhudi sözləri ilə qarışıq bir ləhcəsi olan tat dilində danışırlar.
Həmsöhbətimiz Azərbaycanda doğulub boya başa çatan gənc ravin Avram Yakubovdur. O dağ yəhudilərinin sıx məskunlaşdığı Qubada, Qırmızı qəsəbədə anadan olub. Uzun illər orada yaşayıb. Sinagogdan dəvət aldıqdan sonra Bakıya köçüb və burada işləməyə başlayıb. Mən deyim ki, sizə İsraildən sonra ikinci ölkədir ki, Azərbaycan. Yahudilər üçün belə rahat, sərbəst yaşamağa məkəndir. Qubada yahudilər bizdə çox yaşayırdı. Bizdə vaxtında Qubada 13 dənə sinagog olub. Sonra bu Sovet hökuməti dağılandan sonra çoxsular getdilər Moskva, İsrail, Amerika. İndi bizim dünyada hər yerdə diasporumuz var. Bizdə Sfirtora müqəddəs Torah, bizdə axırıncı 5 ildə 4 dənə Sfirtora qəbirləmişik diasporamızdan, New York'dan, Los Angeles'dan, Moskva'dan, İsrail'dan. Yəni bu tövrətlər bizə hədiyə kimi təhvil olunur. Müsahibimiz deyir ki, burada fərqli millətlər yoxdur, hamı birdir. Azərbaycanda yahudilər dostluq və qardaşlıq içində yaşayırlar. Hətta Qubada uşaqlıq illərinin bir keçdiyi azərbaycanlı dostları ivritcə onun özündən yaxşı danışırlar. Onun sözlərinə görə həftənin şənbə günü yahudilər üçün xüsusi gün hesab olunur. Şabat adlanan bu gün yahudi inancından boş gün, istirahət günüdür. Şənbə günü bizdə qadağalar var. Məsəl üçün, transportdan istifadə eləmək olmaz. İşıq yandırmaq olmaz, biznes eləmək olmaz. Yəni, sonra yəni, bu yazıdır, pozudur, bunların hamısı günahdır, günah sayılır. Yəni, sən tək bu günü ibadət və öz Allahıva, yəni dualarla keçməlidir. Olur ki, qabul imtihanları şənbə gününə düşür və o imtihana gedən insan gəlir sinagoga, müraciət edir və bizim sədir məktub yazır. Və o məktuba qarşı ona gözəş eləyirlər. Başqa bir günə imtihanı salırlar. Bu tez-tez olmur, amma olub. Olur. Çünki hər gün şənbədə, hər həftə, həmişə şənbədə düşmür deyənə olur. Amma tez-tez olmur. Heç bir problem yaratmırlar, anlayışla qarşılırlar və köməkliyini eləyirlər. Onu da qeyd edək ki, 2003-cü il martın 9-unda Bakıda yeni yahudi sinagoga açılıb. Bu, Avropada ən böyük sinagogdur. 2003-cü ilin sentyabrından Azərbaycanda ilk yahudi məktəbi də fəaliyyət göstərir. Bir sözlə, əsrlər boyu şərqlə qərbin qovuşağında, tarixi ipək yolunun üzərində yerləşən Azərbaycanda müsəlmanlar, xristiyanlar, yahudilər və digər dinlərin nümayəndələri tarixən qarşılıqlı anlaşma və əminəmalı şəraitində yaşayıb və yaşayırlar. Biz Almaniyada olanda, Almaniyada vəziyyət pisdir. Avropada indi bu multikultural söhbəti vəziyyət pisdir. Mən orada bir yahudini gördüm, bizə yaxınlaşırdı. Gördüm, bizə yaxınlaşanda cibindən kipanı çıxartdı, qoydu başına. Mən biraz təəssüf edirəm, dedim, sən kipanı cibində nəyə gəzdirirsən? Dedim, mən deyir, başım deyir, mənə çox vacib edir. Dedim, nədir yəni? Köldə mən kipayla gəzsəm, deyir, ola bilədir, mənim başımı sındırsınlar. Mən bunu təəccüblə baxdım, çünki mən belə şeylər görməmişəm, bilmirəm. Bunlar mənim təəccüblə. Amma Azərbaycanda, demək olar ki, multikulturalizm təminatlığın Azərbaycan dünyaya nümunə yox, dünyanın etalondur, demək olar ki. Çünki belə multikulturalizm, belə birgə yaşayış dünyada yoxdur. Multikulturalizm sosial inteqrasiyanın, tolerantlığın təcəssümüdür ki, onsuz humanizm, yüksək fərdi mədəniyyət, insanlar arasında qarşılıqlı anlaşma, qarşılıqlı zənginləşmə, dostluq və əməkdaşlıq mümkün deyil. Multikulturalizm, mədəniyyətlərin və sivilizasiyaların dialoqunun zəruri alətidir. Digər mədəniyyətlərin mahiyyətini, xüsusiyyətlərini, tarixini və nailiyyətlərini öyrənmədən, onlara qarşı tolerant münasibət, onların nümayəndələrinə hörmət, qarşılıqlı anlaşma qurmaqla sosial inteqrasiyaya nail olmaq mümkünsüzdür. Çəkiliş zamanı apardığımız araşdırma nəticəsində bütün bunlara bir daha əmin olduq və gördük ki, müxtəliflik doğrudan da gözəllikdir.